Vətən müharibəsində itkin düşən daha bir hərbiçimizin şəhid olduğu müəyyənləşib. Söhbət 1991-ci il təvəllüdlü baş leytenant Babayev Ramil Tağət oğlundan gedir. Kürdəmirin Şilyan kəndində anadan olan şəhid zabitimizin nəşi Murovdağ istiqamətində tapılıb. Nəşin Ramil Babayevə aid olması DND analizi nəticəsində müəyyənləşib. Babayev Ramil bu gün Gürdəmirin Şəhidlər xiyabanında torpağa tapşırılıb. Ailəsi sonuncu dəfə Ramillə sentyabrın 29-unda əlaqə saxlaya bilib. Həmin tarixdən sonra zabitlə əlaqə saxlamaq mümkün olmuyub. O, Göyranboyda ən saylı hərbi istəni kəşfiyyat bölüyündə xidmət edib. Baş leytenant Ramil Babayev aprel döyüşlərində də iştirak edib. Ailəli idi. 2 yaşında bir qızı və 10 gün öncə dünyaya gələn bir oğlu var. Allah rəhmət eləsin.